Hesablama Palatasının Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətinin maliyyə fəaliyyətinə dair hesabatı açıqlanıb. Sənəddə Bakubasın fəaliyyəti ilə bağlı negatif hallar aşkarlanıb. Təsəvvür edin, paytaxtda bəzi xətlər üzrə köhnə avtobuslar fəaliyyət göstərir, yaxud Bakubasın öz marşrutlarında pik saatlarda intervalın artdığını, avtobusların gecikdiyini görürsən, amma xaricdən milyonlar xərclənərək gətirilən avtobuslar depolarda saxlanılır. Xarab olanlar isə ümumiyyətlə yararsız vəziyyətə düşdüyü məlum olub. Bakubas avtobuslarından az qala hər gün istifadə edirik. Ölkəmizdə bu avtobuslar Fransa və Türkiyədən idxal edilir. Bir avtobusun qiyməti isə nə az, nə çox, təxminən yarım milyon manatdır. Hesablama Palatası isə bu cür bahalı nəqliyyat vasitəsinin ehtiyacdan daha çox alındığını meydana çıxarıb. Dövlət vəsaiti hesabına alınan bu avtobusların son 5 ildə təxminən 25,4% depoda saxlanılıb. 320 ədədi yeni avtobusun sifariş verildiyini də nəzərə alsaq, faizlərin artacağı heç şübhə doğurmur. Hesabatda qeyd olunur ki, Bakubas MMC-nin balansında olan 303 ədəd Iveco markalı sərnişin avtobusundan 198-ində vaxtında təmir işləri aparılmadığı üçün istismar müddətini başa vurub. Üstəlik, bir nasazlığı aradan qaldırmaq üçün digərinin ehtiyat hissələrindən istifadə edildiyinə görə yararsız avtobusların sayı daha da artıb. Yüzlərdən avtobusun saxlanıldığı deyilən məkana yollandıq. Bakubas MMC-nin qarajına gəlmişik. Sözgedən avtobusların istifadəsiz halda məhz bu qarajda saxlanıldığı bildirilir. Çəkib göstərmək üçün içəri daxil olmaq istədiyi, lakin icazə verilmədi. Bakubas MMC artıq bir müddətdir ki, Azərbaycan İnvestisiya Holdinginin tabeliyindədir. Suallarımıza cavab almaq üçün bu quruma yaxınlaşdıq. Holdingdən aldığımız cavab belə oldu. Hesablama Palatasının sözlədən araşdırma dövrü 2019-cu ilin 1 yanvarından 2021-ci ilin 1 yanvarına qədərki müddəti əhatə edir. Azərbaycan İnvestisiya Holdinginin tabeliyini isə Bakubas bu dövrdən 25 gün sonra 2021-ci il yanvarın 25-də verilib. Hesabat dövründə Bakubas MMC Bakı Nəqliyyat Agentliyinin tabeliyində olub. Elə biz də hazırda Bakı Nəqliyyat Agentliyinin qarşısındayıq. İddialarla bağlı müraciət etsək də suallarımız cavablandırılmadı. Hesablama Palatasının açıqladığı rəqəmlərdə təxminən 80 milyon manata yaxın vəsaitdən danışılır. Məsələnin aktuallığını nəzərə alaraq mövzunu davam etdirəcəyik. Loğman Avaz, Feruz Rasimoğlu, Nəriman Hüseynzadə, ARB Xəbər.